Enbiya suresi Mekke'de nazil olmuştur. 112 ayeti. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. İqtarabe linnâsi hisâbuhum ve hum fî gafletin mu'ridûn. İnsanların hakkısav vakti, kıyamet günü yakınlaştı. Olarsa hala da gaflet içindediler ve kıyamete inanmaktan yüz döndürürler. Mâ ye'tîhim min zikrim min rabbihim muhdefin illestema'uhu ve hum yel'abûn. Rəbbindən onlara bir-birinin ardınca elə bir yeni xəbərdarlıq, öyüd nəsihət gəlməz ki, onu məsxəriyə qoyub dinləməsinlər. Nəhiyyətən qulubuhum. Və əsərrun necvəl-ləzina zaləmu həl şerun miflukum efetetunen sihra ve entum tubsirun. Kalpleri gaflet içinde olarak ona kulak asmasınlar. Zalimler öz aralarında gizli pıçıldaşıp birbirine, bu Muhammed sizin kimi ancak adi bir insandı. Onun getirdiği Kur'an, sehirden, cadudan başka bir şey değildir. Gözünüz göre göre sehre mi uyursunuz dediler. Kâle Rabbi ya'lemul kavle fissemâi vel ardı ve huvessemî'ul alîm. Peygamber Mekke müşriklerine belə dedi: Rəbbim göydə və yerdə söylənən hər sözü bilir. O hər şeyi eşidəndir, biləndir. Bəl qalu adğafu əhləmin bəl iftərahu bəl وشاعر فليأتنا بآية كما أرسل الأولون. Onlar müxtəlif fikirlərə düşərək belə dedilər: Xeyr, bu Qur'an qarma qarışıq yuxulardı. Xeyr, onu özü uydurmuşdur. Xeyr, o bir şairdi. Əgər o həqiqi peyğəmbərdirsə, bunu sübut etmək üçün qoy əvvəlki peyğəmbərlərə göndərilən möcüzələr kimi bizə bir möcüzə gətirsin. Mə əmənət qabləhum min qaryətin əhləknəhə. Onlardan əvvəl məhv etdiyimiz heç bir məmləkət əhli möcüzələrlə gəlmiş peyğəmbərlərinə iman gətirmədi. Bunlar mı iman gətirəcəklər? Və mə ərsəlnə qəbləkə illə
Ya Muhammed, biz senden evvel de her bir ümmete melek değil, ancak kişiler, kişi peygamberler gönderdik ki, onlara vahy edildik. Eğer bilmirsinizsə, kitab ehlinden soruşun. وَمَا جَعَلْنَاهُمْ جَسَدًا لَا يَأْكُلُونَ الطَّعَامَ وَمَا كَانُوا خَالِدِينَ Biz onları, peygamberleri yemez içmez bir beden yaratmadık. Onlar dünyada ebedi de değiller. ثُمَّ صَدَقْنَاهُمُ الْوَعْدَ فَأَنْجَيْنَاهُمْ وَمَنْ نَشَاءُ وَأَهْلَكْنَا الْمُسْرِفِينَ Sonra onlara verdiğimiz vaadi yerine getirdik. Peygamberlere ve istediğimiz kestere nicat verdik. Allah'a şerik koşmakla, küfür etmeyle haddaşanları ise mehv ettik. لَقَدْ اَنْزَلْنَا اِلَيْكُمْ كِتَابًا ف۪يهِ ذِكْرُكُمْ اَفَلَا Həqiqətən, sizə elə bir kitab nazil etdik ki, o sizdən ötürü bir şərəfdir. Məgər dərk etmirsiz? Və kəm qasamnə min qaryətin kənət zalimətən və ənşənə bəhdəhə Biz zalim olan, küfreden neçə-neçə memleketi məhv etdik və onlardan sonra başqa bir qövm yarattıq. Onlar əzabımızı hiss edən kimi dərhal oradan öz yurtlarından qaçmağa üz qoydular. Lə tənqudu arci'u ilə mə utriftum fihi və məsəkinikum ləlləkum Mələklər isteza ilə onlara belə dedilər, qaçmayın, keyf çəkdiyiniz yerə, məskənlərizə qayıdın. Yəqin ki, hara getmişdiniz, mal dövlətiniz, cah-çəlalınız necə oldu deyə sorğu-sual ediləcəksiniz. Qalu yə vəylənə innə künnə zalimin. Onlar nicat tapmaqdan ümidlərini üzüncə, vay halımıza, biz həqiqətən zalim olmuşuq, Rəbbimizə küfr etməklə, özümüz özümüzə zülm etmişik, dedilər. فَمَا زَالَتْ تِلْكَ دَعْوَاهُمْ حَتَّى جَعَلْنَاهُمْ حَصِيدًا خَامِدِينَ Biz onları ot kimi biçənəcən, külə döndərənəcən elə bu sözləri deyib dururdular, nalə çəkirdilər. وَمَا خَلَقْنَا السَّمَاءَ وَالْأَرْضَ وَمَا بَيْنَهُمَا لَاعِبِينَ Biz göyü, yeri
və onların arasında olanları oyun oyuncaq yaratmadıq. Əgər biz əyləncə etmək istəsəydik, onu mütləq öz dərgahımızdan edərdik. Lakin biz bunu etmədik. Xeyr, biz batili haqla rədd edərik, haqqı batilin təpəsinə atarıq və o da onu, batili yox edər. Bir də baxıb görərsiz ki, o yox olub getmişdir. Batil sözlərlə Allaha isnad etdiyiniz naqis sifətlərə görə vay halınıza. وَلَهُ مَنْ فِي السَّمَاوَاتِ وَالْأَرْضِ وَمَنْ عِنْدَهُ لَا يَسْتَكْبِرُونَ عَنْ عِبَادَتِهِ وَلَا يَسْتَحْسِرُونَ Göylərdə və yerdə olan bütün məxluqat onundur. Allahın qüdrət əsəridir. Onun dərgahında olanlar, rütbə və şərəf etibarı ilə, mənən Allaha yaxın mələklər, ona ibadət etməyə təkəbbür göstərməz və bu ibadətdən yorulmaq bilməzdir. يسبحون الليل والنهار لا يفترون Onlar gecə gündüz yorulub usanmadan Rəbbini təqdis edib şərinə təriflər deyərlər. Əm ittəxəzû Əlihətən minəl-ərdi hum yünşirun. Yoxsa Məkkə müşrikləri yerdən, yerdə mövcud olan daşqaş, qızıl, gümüş və s.dən özləri üçün tanrılar qəbul etdilər ki, onlar ölüləri dirildəcəklər? Xeyr! Allahdan başqa heç kəs ölüləri dirildib, məhşərə gətirməyə qadir deyildir. Ləu kənə fihimə əlihətun illə Allahü ləfəsədətə və subhanəllahi rabbil Əgər yerdə və göydə Allahdan başqa tanrılar olsaydı, onların ikisi də fəsada uğrayardı. Ərşin sahibi olan Allah, müşriklərin ona aid etdiyi sifətlərdən tamamilə uzaqdır. Lə yüsəlu Allah, gördüyü işlər barəsində sorğu sual olunmaz. Onlar, bütün bəndələri isə, tutduqları əməllərə görə sorğu sual ediləcəklər. Əmittəxalu min dünihi əlihətən qul hətubur hənəkum hədəlik
بَلْ أَكْثَرُهُمْ لَا يَعْلَمُونَ الْحَقَّ فَهُمْ مُعْرِضُونَ Yoksa müşrikler özleri için ondan, o Allah'tan başka tanrılar kabul ettiler. Ya Muhammed, de, ettiğiniz əməlin düzgünlüyünü sübut edən dəlilinizi gətirin. Bu mənimlə olanların, ümmətimin kitabı, Qur'an, bu da məndən əvvəlkilərin kitabı, Tövrat və İncil. Xeyr, onların əksəriyyəti haqqı bilməz və buna görə də ondan üz döndərər. Ya Muhammed, senden evvel ele bir peygamber göndermedik ki ona, menden başka hiçbir tanrı yoktu, buna göre de yalnız mene ibadet edin diye vehyetmeyey. Kafirler, Rahman meleklerden özünü evlad götürdü dediler. O pak ve mügeddesdi. Böyle şeylerden tamamıyla uzaktı. Hayır, melekler onun evladı değil, halk ettiği mühterem kullardı. La yesbiqunahu bil kavli ve emrihi ya'menun. Melekler ondan qabaq söz danışmaz, yalnız onun emriyle iş görərlər. Ya'lemu ma beyne eydihim ve ma khalfahum ve la yeşfa'un illa limen irtada ve hum min haşyetihi müşfikun. Allah onların öndəkilərini də, arxalarındakını da, nə etdiklərini və nə edəcəklərini bilir. Onlar yalnız Allahın razı olduğu, izn verdiyi kəslərdən ötürü şəfaət edə bilər və onun heybətindən qorxarlar. Və mən yəqul minhum in كَذَٰلِكَ نَجِزِ الظَّالِمِينَ Mələklərdən hər kəs, mən ondan başqa bir tanrıyam desə, onu cəhənnəmlə cəzalandırarıq. Biz zalimlərə belə cəza veririk. Şey
أفلا يؤمنون Məyər kafir olanlar göylə yeri bitişik ikən bizim onları ayırdığımızı hər bir canlını sudan yaratdığımızı bilmirlərmi? Yenə də iman gətirməzdər? وَجَعَلْنَا فِي الْأَرْضِ رَوَاسِيَا أَنْ تَمِيدَ بِهِمْ وَجَعَلْنَا فِيهَا فِجَاجًا سُبُلًا لَعَلَّهُمْ يَهْتَدُونَ Yer onları silkələməsin, atıb tutmasın diyə, orada möhkəm durmuş dağlar yarattıq. Onlar istədikləri yerə rahat gedib çata bilsinlər diyə, orada geniş yollar əmələ gətirdik. Göyü yerdən ötürü və onun üstünə düşməsin deyə qorunub saxlanılan bir tavan etdik. Halbuki kafirlər ayələrimizdən vəhdaniyyətimizi, qüdrətimizi sübut edən bu dəlillərdən üz döndərirlər. Və huvəlləzi xaləqən leylə və nəhərə və şəmsə və qəmərə Gecəni və gündüzü də, günəşi və ayı da yaradan odur. Onların, həmçinin ulduzların hər biri özünə məxsus bir göydə üzür, öz hədəqəsində, öz dairəsində hərəkət edir. Və mən cəalnə li bəşərin min qabilikəl xuldə Ya Muhammed, senden evvel de dünyada hiçbir beşere ebediyet vermedik. Böyle olduğu takdirde sen ölsen onlar diri mi kalacaklar? Kullu nefsin zâikatul mevt. Ve nebluukum bişşerri vel hayri fitneten ve ileyna turca'ud. Her bir kez, her bir canlı ölümü dadacaqdır. Dözüb dözməyəcəyinizi, şükredəcəyinizi, yaxud nankör olacağınızı yoxlamaq məqsədi ilə biz sizi şər və xeyirlə imtihana çəkərik. Və siz qiyamət günü əməllərinizin əvəzini almaq üçün ancaq bizim huzurumuza qaytarılacaqsınız. وَإِذَا رَآكَ الَّذِينَ كَفَرُوا إِنْ يَتَّخِذُونَكَ إِلَّا هُزُوًا أَهَذَا الَّذِي يَذْكُرُ آلِهَتَكُمْ أَهَذَا الَّذِي يَذْكُرُ آلِهَتَكُمْ وَهُمْ بِذِكْرِ الرَّحْمَنِ هُمْ كَافِرُونَ Ya Muhammed, kafir olanlar seni gördükleri zaman
ancaq məsxəriyə qoyaraq bir-birinə, sizin tanrılarınıza tənə edən bu mudur deyərlər. Halbuki onlar, məhz onlar Rəhmanın öyüd nəsihətini, Qur'anı inkar edirlər. Qulikal insanu min əcəl Səurikum əyəti fələ təstəcilun İnsan tələsən, hövsələsiz yaradılmışdır. Ayələrimi, Peyğəmbərin dediyi sözlərin düzgün olmasını, əzabımı tezliklə sizə göstərəcəyəm. Hələ məni tələstirməyin. وَيَقُولُونَ مَتَى هَذَا الْوَعْدُ إِن كُنْتُمْ صَادِقِينَ O kafirlər, əgər siz doğru danışırsınızsa, bu vədin, əzabın yaxud qiyamətin nə vaxt olacağını bildirin, deyirlər. Ləu yəlləmu ləzīnə kəfəru xinə lə yəkuffunə Kaş kafirlər, ateşi üzlərindən və arxalarından dəf edə bilməyəcəkləri və onlara heç bir kömək olunmayacağı vaxtı qiyaməti biləydilər. Bəl tətihim bəğtətən fətəbəhətuhum fələ yəstətiyunə Xeyr, qiyamət onları gözlənilmədən yaxalayar və şaşırdar, mat məbhut edər. Kafirlər onu əsla geri qaytara bilməzlər və onlara tövbə, üzrxahlıq üçündə möhlət də verilməz. Və ləqəd istuhziə bi rusulim min qəblikə fəhəqə billəzinə səxiru minhum mə kənu bihi yəstəhziun. Ya Muhammed, səndən əvvəl də peyğəmbərlərə istehza edilmişdi. İstehza edənləri Məsxəriyə qoyduqları şeyin özü, peyğəmbərlərin onları qorxutduğu əzab məhv etdi. Qul mən yəkləukum billəyli və nəhəri minər rəhmən Bəlhum ən De, sizi gecə yatdığınız vaxt və gündüz gəzib dolandığınız zaman Rəhmandan, Rəhmanın əzabından kim qutara bilər? Amma onlar Rəbbinin öyüd nəsihətindən, Qurandan üz döndərdilər. Əmləhum əlihətun Yoxsa onların bizdən başqa əzabı onlardan dəf edə biləcək tanrıları vardır? Onlar
O tanrılar heç özlərinə belə yardım etməyə qadir olmaz. Bizdən də, əzabımızdan da qoruna bilməzdər. Doğrusu, biz bununla bu kafirlərə və atalarına ömürləri uzanıncaya qədər dünyada güngüzaran verdik. Onlar fani dünya malına aldanıb məğrur oldular. Məyər bizim onların torpağına girib onu hər tərəfdən əskiltdiyimizi, gündən günə yurtlarının, müsəlmanların əlinə keçdiyini görmürlərmi? Belə olduqda, qalib olanlar olar mıdı? Qul innəmə unzirukum bilvahyi və la yəsmə'us-sumu d-duaa əizə mə Ya Muhammed, de, mən sizi ancaq vəhy ilə qorxuduram. Çarlar qorxudulduğu zaman çağırışı eşitməzdər. وَلَئِنْ مَسَّتْهُمْ نَفْحَةٌ مِّنْ عَذَابِ رَبِّكَ لَيَقُولُنَّ يَا Həqiqətən, əgər Rəbbinin əzabından az bir şey onlara toxunsa, onlar mütləq, vay halımıza, biz doğrudan da zalim olmuşuq. Allaha şərik qoşmaqla, küfr etməklə, özümüz özümüzə zülm etmişik deyəcəklər. Biz qiyamət günü üçün ədalət tərəzisi qurarıq. Heç kəsə əsla haqsızlıq edilməz. Bir xardal dənəsi ağırlığında olsa belə, onu, hər hansı bir əməli tərəziyə gətirərik. Haqq hesab çəkməyə biz kifayətik. وَلَقَدْ آتَيْنَا مُوسَى وَهَارُونَ الْفُرْقَانَ وَضِيَاءً وَذِكْرًا لِلْمُتَّقِينَ Biz Musa və Harun'a Furqanı, Hakkı batildən ayıran Tövratı, Doğru yol göstərən bir nur və müttəqilərdən ötürü öyüd nəsihət olaraq vermişdik. Əlləzînə yəxşəvnə rabbəhum bilğayb və hum minəssəəl
o kəslərdən ötürü ki, onlar öz Rəbbindən onu görmədikləri halda, yaxud Allahın ahirətdə verəcəyi əzabdan qorxar və qiyamətdən lərziyə gələrlər. Və həzə zikrun mübərəkun ənzəlnəhu əfə əntum ləhu münkirun. Bu Qur'an, nazil etdiyimiz mübarək, insanlara daim xeyir bərəkət gətirən bir kitabdır. İndi siz onu inkar mı edirsiniz? وَلَقَدْ آتَيْنَا إِبْرَاهِيمَ رُشْدَهُ مِنْ قَبْلُ وَكُنَّا بِهِ عَالِمِينَ. Biz daha önce İbrahim'e de doğru yolu nasip etmiştik. Peygamberlik ehsan buyurmuştuk. Biz onu, onun buna layık olduğunu bilirdik. İbrahim, atasına və tayfasına, sizin tapınıb durduğunuz bu heykəllər nədir dediyi zaman, onlar, biz atalarımızı onlara ibadət edən gördük deyə cavab vermişdilər. İbrahim onlara, and olsun ki, siz də, atalarınız da, haq yoldan açıq aşkar azmısız demişdi. Qalu əncittənə bil haqqı əm əntə minəl-ləibin. Qalə bən rabbukum. Onlar, sen bize ciddi değilsen, yoksa zarafat edirsen, sen bize hakla mı geldin, yoksa oyunbazlardansan diye soruştuğda, İbrahim böyle cevap vermişti. Hayır, Rabbiniz göylerin ve yerin Rabbidir ki, onları yaratmıştır. Ben de buna şahidliği edenlerdenem. Allah'a and olsun ki, siz çıxıb getdiyidən sonra, bütlərinizə bir hilə quracağam, başlarına bir oyun açacağam. Fəcələhum cüzəzən illə kəbirən ləhum ləalləhum iləyhi yərciun. Onlar gedən kimi, İbrahim bütləri parça-parça edib, yalnız onların böyüyünü saxladı ki, bəlkə qayıdıb ona baş çəkdilər. Qoyanmasınlar ki, bu dilsiz, ağızsız bütlər nəinki başqalarını, hətta özlərini belə qorumağa qadir deyirlər. Buna görə də onlara ibadət etmək
en büyük günahdır. Kalu men fe'le hâzâ bi âlihetinâ innehu leminen zâlimîn. Onlar gaydan kimi işin ne yerde olduğunu görüp dediler: bunu tanrılarımıza kim edipse, o şüphesiz ki zalimlerdendi. Kalu semihna feten yezkuruhum yukalu lehu İbrahim. Müşriklerin bazıları, İbrahim deyilen bir gencin onları pislediğini eşitmiş iyi dediler. Kalanları, bunların şahidliği edebilmeleri için onu tapıp cemaatin gözü kabağına getirin dediler. Kalu e ente fealte hâzâ bi âlihetinâ ya İbrahim. Müşrikler İbrahim'i tapıp getirerek, ya İbrahim, tanrılarımızı sen mi bugüne saldın diye soruştular. Kâle bel fe'alehu kebîruhum hâzâ fes'elûhum in kânû yantıkûn. İbrahim sındırmadığı iri bütü gösterip, belki onların böyüğü bunu etmiştir. Eğer danışabilirlerse özlerinden soruşun diye cevap verdi. Feraca'u ila enfusihim fekalu innekum entumuz-zalimun. Bunun neticesinde onlar ağıllarını başlarına yığıp öz özlerine müracaatle, siz doğrudan da zalimlersiniz. Dilsiz, ağılsız, hiç özlerini bile korumağa kadir olmayan bütlere tapınmakla özünüz özünüze zulmedirsiniz dediler. ثُمَّ نُكِسُوا عَلَى رُؤُوسِهِمْ لَقَدْ عَلِمْتَ مَا هَؤُلَاءِ يَنطِقُونَ. Sonra mübahisede aciz kaldıklarını görüp yine de öz küfürlerine, başlarında olan eski itikada kaydarak İbrahim'e, ahı sen bilirsen ki bunlar danışmırlar dediler. Kâle efetâbudûne min dûnillâhi mâ lâ yenfeukum şey'en ve lâ yadurrukum. İbrahim dedi, eleyse Allah'ı koyup size hiçbir hayır ve zarar verebilmeyen bütlere mi ibadet edirsiniz? Uffir lekum ve limâ te'budûne min dûnillâhi efelâ te'kilûn. Vay size de, Allah'tan başka ibadet ettiğiniz bütlere de. Acaba ettiğiniz emellerin kabahatini başa düşmüşsünüz. Kalu harrikuhu vansuru alihetekum in kuntum failin. Nemrut ve etrafındakiler öz cemaatine böyle dediler:
Eğer tapındıklarınıza yardım göstermeyi, onları xilas etmek için bir iş göreceksinizse, onu, İbrahim'i yandırın ve tanrılarınıza kömek edin. Biz de, ey ateş, İbrahim'e karşı serin ve zararsız ol, hatta soyuğun bile ona zarar yetirmesin diye buyurduk. Onlar İbrahim'e hile kurmak istediler. Lakin biz onları cürbəcür müsibətlərə düçar etməklə, xüsusilə üstlərinə ətlərini yiyib qanlarını içən həşarat göndərməklə daha çox ziyana uğratdıq. وَنَجَّيْنَاهُ وَلُوطًا إِلَى الْأَرْضِ الَّتِي بَارَكْنَا فِيهَا لِلْعَالَمِينَ Biz onu da, İbrahim'i de, kardeşi oğlu Lut'u da, Nemrut tayfasının elinden kurtarıp, alemler için mübarek ettiğimiz, torpağında beşer övladına bereketler verdiğimiz yere, Şam'a kavuşturduk. Biz ona, İbrahim'e İshak'ı, üstelik Yaqub'u da bəxş edib, onların hamısını salih kimseler etdik. Ve cealnâhum eimmeten yehdûne bi emrinâ ve evhaynâ ileyhim. Fi'lel khayrat ve evhayna ileyhim fi'lel khayrat ve iqamas salati ve ita'az zekati ve kanu lana abidin. Biz onları emrimizle insanları doğru yola getiren imamlar, rehberler ettik. Biz onlara hayırlı işler görmeyi, namaz kılmayı ve zekat vermeyi vahyettik. Onlar yalnız bize ibadet edirdiler. وَلُوطًا آتَيْنَاهُ حُكْمًا وَعِلْمًا وَنَجَّيْنَاهُ مِنَ الْقَرْيَةِ الَّتِي كَانَتْ تَعْمَلُ الْخَبَائِثَ إنهم كانوا قوم سوء فاسقين. Biz Lut'a da bir hökm, hikmet, peygamberlik, çetin meseleleri halledip hökm çıkartmak ve elm verdik. Onu ehalisi çirkin işler gören bir memleketten çıkardıp xilas ettik. Həqiqətən onlar pis, fasik, Allah'a asi olan pozğun bir tayfa idilər. وَأَدْخَلْنَاهُ فِي رَحْمَتِنَا إِنَّهُ مِنَ الصَّالِحِينَ
biz onu mərhəmətimizə qovuşdurduq, çünki o doğrudan da salih kimsələrdən idi. وَنُوحًا إِذْ نَادَى مِنْ قَبْلُ فَاسْتَجَبْنَا لَهُ فَنَجَّيْنَاهُ وَأَهْلَهُ مِنَ الْكَرْبِ الْعَظِيمِ Ya Muhammed, Nuh'u da yad et. O daha önce öz kafir ümmetinin əzaba düçar olması hakkında yalvarıp dua etmişti. Biz onun duasını kabul buyurmuş, onu da ailesini de böyük felaketten, tufandan kurtarmıştık. وَنَصَرْنَاهُ مِنَ الْقَوْمِ الَّذِينَ كَذَّبُوا بِآيَاتِنَا إِنَّهُمْ كَانُوا قَوْمَ سَوْءٍ فَأَغْرَقْنَاهُمْ Biz ailelerimizi yalan hesap eden bir gövme karşı ona yardım göstermiştik. Onlar hakikaten pis bir cemaat idiler. Buna göre de biz onların hamısını suya gark ettik. Ve Davud ve Süleyman يحكمان في الحرث إذ نفشت فيه غنم القوم وكنا لحكمهم شاهدين يا محمد داوود و سليمان da yad et. O zaman ki onlar bir tayfanın koyunlarının girip harap ettiği bir ekin sahası hakkında hüküm verirdiler ve biz de onların hükmüne şahit idik. وَكُلًا آتَيْنَا حُكْمًا وَعِلْمًا وَسَخَّرْنَا مَعَ دَاوُودَ الْجِبَالَ يُسَبِّحْنَ وَالطَّيْرَ وَكُنَّا فَاعِلِينَ Biz onu, meselenin hükmünü derhal Süleyman'a anlattık. Ve onların her birine hüküm, hikmet, peygamberlik ve ilm, şeriyeti derinden bilmeyi verdik. Biz dağları ve kuşları Davud'la birlikte Allah'ı təqdis edib tərifləsinlər deyə ona ram etdik. Bunları sizə təəccüblü görünsə də, lövh-i məhvuzdakı əzəli hökmümüzlə biz etmişdik. وَعَلَّمْنَاهُ صَنَّعَةَ لَبُوسٍ لَكُمْ لِتُحْصِنَكُمْ مِنْ بَأْسِكُمْ سِكُمْ فَهَلْ أَنْتُمْ شَاكِرُونَ Biz Davud'a sizi düşmənle vuruşta korumak için zireh, toxumak sənətini öyrətdik. Ey Məkkə əhli, Rəbbinizin bu nimətinə artık şükreder misiniz? وَلِسُلَيْمَانَ الرِّيحَ عَاصِفَةً تَجْرِي بِأَمْرِهِ إِلَى الْأَرْضِ الَّتِي
əmriylə bərəkət verdiyimiz yerə, Şama doğru şiddətlə əsən küləyi də, Süleymana biz ram etdik. Biz hər şeyi bilənik. Və minəşşəyatini mən yəvusunə ləhu və yəmələnə Biz şeytanlardan qəvvaslıq edənləri və başqa işlər görənləri, ev tikənləri, mehrab düzəldənləri də onun ixtiyarına verdik. Biz Süleymanın əmrindən çıxmamaq, gördükləri işləri təzədən körləmamaq, fitnə fəsad törətməmək üçün onların üstündə göz olurduq. Ya Muhammed, Eyyubu da yada sal. Bir vaxt o, Rəbbinə yalvarıb dua edərək belə demişdi. Mənə bəla üz verdi, sənə pənah gətirdim. Sən rəhimlilərin ən rəhimlisisən. Fəstəcəbnə ləhu fəkəşəfnə. وَآتَيْنَاهُ أَهْلَهُ وَمِثْلَهُمْ مَعَهُمْ رَحْمَةً مِنْ عِنْدِنَا وَذِكْرَى لِلْعَابِدِينَ Biz Eyyub'un duasını kabul buyurduk. Onu düşar olduğu bəladan, xəstəlikdən və ailəsinə üz vermiş müsibətdən qutardıq. Dərgahımızdan Əyyuba bir rəhmət və Allaha ibadət edənlərə ibrət dərsi, öyüd nəsihət olsun deyə, həlak olmuş övladlarını qaytarıb ona verdik. Üstəlik, bir o qədər də əlavə etdik. Və İsmail Ya Muhammed, İsmail'i, İdris'i ve Zülkifli de yad et. Onların her biri sabreden kimselerden idi. وَأَدْخَلْنَاهُمْ فِي رَحْمَتِنَا إِنَّهُمْ مِنَ الصَّالِحِينَ Biz onları mərhəmətimizə qovuşdurduq, peyğəmbər etdik. Onlar doğrudan da salih bəndələrdən idilər. Subhanaka inni kuntu minal zalimin.
üzün Nunu, balıq sahibi Yunisi də xatırla. Bir zaman o, küfr etməkdə həddi aşmış ümmətinə qarşı qəzəblənərək çıxıb getmiş və bizə xoş gəlməyən bu səbirsizliyinə görə onu möhnətə düşar etməyəcəyimizi, gücümüzün yaxud hökmümüzün ona yetməyəcəyini güman etmişdi. Amma sonra, qaranlıqlar içində, balığın qarnında, gecənin yaxud dənizin zülmətində, Pərvərdigara, səndən başqa heç bir tanrı yoxdur, sən pak və müqəddəssən, mən isə həqiqətən zalimlərdən olmuşam, əmrinə qarşı çıxaraq, özümə zülm eləmişəm deyib dua etmişdi. Fəstəcəbnə ləhu və nəccəynəhu minəl ğəm. وَكَذَٰلِكَ نُنْجِي الْمُؤْمِنِينَ Biz onun, Yunis'in duasını qəbul buyurduq və balığın qarnından çıxartmaqla onu qəmdən qutardıq. Biz möminlərə belə nicat veririk. Ya Muhammed, Zəkəriyyəni də yada sal. Bir vaxt o, ey Rəbbim, məni tək, kimsəsiz, varissiz buraxma. Sən varislərin ən yaxşısısan. Bütün məxluqat yox olar, ancaq sən qalarsan deyə yalvarıb Rəbbinə dua etmişdi. Bəstəcəbnə ləhu. İnnəhum kənu yusəriunə fil xayrati və yədəunənə rəqəbən və rəqəbə və kənu lənə xaşirin. Biz Zəkəriyyənin duasını qəbul buyurduq. Ona Yəhyanı bəxş etdik və zövcəsini doğmağa qabil bir hala gətirdik. Onlar xeyirli işlər görməyə tələsər, yaxşı əməllər etməkdə bir-birini ötməyə çalışar. Ümid və qorxu ilə rəhmətimizə ümid bəsləyib, əzabımızdan qorxaraq bizə ibadət edərdilər. Onlar bizə müti idilər. Vəlləti əhsanət fərcəhə fənəfəxnə fiyhə min ruhinə və cəlməhə və bənəhə əyətən lil-ələmin. Ya Muhammed, ismətini, bəkarətini qoruyanı da, Məryəmi də yad et. Biz öz ruhumuzdan, özümüzün yaratdığımız ruhdan Cəbrail vasitəsilə onu üfürdük. Onu və oğlunu, atasız doğulmuş İsanı, aləmlərə, mələklərə, bütün insanlara və cinlərə bir möcüzə etdik. Ey insanlar, həqiqətən bu, tövhid dini olan İslam,
tək bir din olaraq sizin dininizdir. Mən də sizin Rəbbinizəm. Buna görə də yalnız mənə ibadət edin. Amma insanlar din barəsində öz aralarında firqələrə bölünüb parçalandılar. Onların hamısı bizim huzurumuza qayıdacaqlar. Biz də müvafiq surətdə əməllərinin əvəzini verəcəyik. Əmən yə'məl minəssalihəti və huvə müminun fələ küfrənə lisəyihi və innə ləhu kətibun. Hər kim mömin ikən yaxşı işlər görsə, onun zəhməti danılmayacaqdır. Mükafatı tamamilə ödəniləcəkdir. Biz onun üçün gördüyünüz işləri mələklər vasitəsilə əməl dəftərinə yazırıq. Məhv etdiyimiz hər hansı bir məmləkət əhlinin qiyamət qopana qədər tövbə etmək üçün bir də dünyaya yaxud haqq dinə qayıtması mümkün deyildir. Haramdır. Hətta izə futihət yəcucu və məcucu və hum. Yəcuc-məcuc səddinin açılıb, dağılıb, onlar hər tərəfdən, alçaq və yüksək təpələrdən sürətlə məhşərə axışdıqları zaman, doğru vəd, qiyamət günü yaxınlaşdıqda, kafir olanların gözləri dəhşətdən dərhal bərəlib, vay halımıza, biz dünyada bundan qafil idik, xeyr, biz zalim olmuşuq, peyğəmbərlərin dediklərinə inanmamaqla zülm etmişik, deyərlər. İnnəkum və mə təqbudunə min dünilləhi həsabu cəhənnəmə əntum ləhə varidun. Ey Məkkə əhli, siz və Allahdan qeyri ibadət etdiyiniz bütlər isə cəhənnəm yanacaqsız, odunsuz, siz ora varid olacaqsız. Ləv kənə həuləi əlihətən mə varaduhə və kullun fiyhə xalidun. Əgər bunlar tanrı olsaydılar, ora girməzdilər. Hamısı orada həmişəlik qalacaqlar. Ləhum fiyhə zəfirun və hum fiyhə lə yəsməun.
Onları orada inilti, ah nale gözlüyür. Onlar orada heç bir xoş söz eşitməzdər. İnnellezîne sebeqat lehum minnel husnâ ulâike anhâ mub'adûn. Yaxşı əməllərinin mükafatı olaraq, öncədən özlərinə ən gözəl nemət, cənnət, əbədi səadət yazılmış kəslər, məhz onlar, ondan, cəhənnəmdən uzaqlaşdırılmış olacaqlar. Lə yəsməunə həsisəhə və hum fī məştəhət ənfusuhum xalidun. Onlar cəhənnəmin uğultusunu eşitməyəcəklər. Onlar cənnətdə ürəklərinin istədiyi nemətlər içində əbədi qalacaqlar. Lə yəhzunuhumul fəzəul əkbər və tətələqqəhumul mələikətü həzə yəvmukumul. Onları ən böyük qorxu, İsrafilin suru axırıncı dəfə çalınıb, cəhənnəmliklərin cəhənnəmə atılması məhsun etməyəcəkdir. Mələhlər onları qarşılayıb, bu sizə vəd olunan gününüzdür, deyəcəklər. Yəvmə nətuis səmə əkətəyis sicillil kutub. Kəmə bədənə əvvələ xalqin nü'iduh, vaqdən aləynə, innə künnə fəilin. Göyü kitab səhifəsi kimi büküb qatlayacağımız günü, qiyamət gününü yadınıza salın. O gün insanları ilk dəfə yoxdan yaratdığımız kimi qaytarıb, dirildib əvvəlki halına salarıq. Biz yerinə yetirməli olduğumuz vədi mütləq yerinə yetirəcəyik. Biz qiyamət günü sizi dirildib lütüryan, anadan gəlmə vəziyyətdə məhşərə gətirməyi vəd etmişdik. Biz onu mütləq edəcəyik. وَلَقَدْ كَتَبْنَا فِي الزَّبُورِ مِنْ بَعْدِ الذِّكْرِ أَنَّ الْأَرْضَ يَرِثُهَا عِبَادِيَ الصَّالِحُونَ. Biz zikirdən sonra zəburda da cənnət torpağına, yer üzünə və ya müqəddəs torpağa yalnız mənim salih bəndələrimin daxil olacağını yazmışdıq. İnne fî hâzâ lebelâğan li qavmin âbidîn. Həqiqətən bunda da, Quranda da Allaha ibadət edən bir ümmətdən ötürü kifayət qədər möizə, öyüd nəsihət vardır. وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ. Səni də, ya Muhammed, aləmlərə, bütün insanlara və cinlərə ancaq bir rəhmət olaraq göndərdik. Sən təkcə insanlara deyil, eyni zamanda cinlərə də peyğəmbər göndərilmisən. Bütün aləmlər əhli, o cümlədən göydəki mələklər, yerdəki insanlar və cinlər, sənin vücudunla şərəfə nail olurlar.
sənin sayəndə günahkarlara möhlət verilmiş, hətta səni inkar edənlərin belə cəzası qiyamətə qədər təxirə salınmışdır. Möminlər isə sənə iman gətirməklə dünyada böyük savab qazanıb, ahirətdə yüksək dərəcələrə, əbədi səadətə nail olacaqlar. Qul innəmə yuhə iləyə ənnəmə iləhukum iləhu vəxidun fəhəl əntum müslimun. Müşriklərə de ki, mənə həqiqətən belə vəhy olunur. Sizin tanrınız ancaq bir olan Allahdır. Bundan sonra ona itaət etməyə, müsəlman olmağa boyun qoyacaqsınızmı? Və in təğəlləv fəqul əzəntukum alə qaribun əm bəidun mə tuadun. Ya Muhammed, əgər onlar imandan üz döndərsələrdi, mənə vəh yollanı, sizə olduğu kimi hamıya eyni dərəcədə bildirdim. Sizə vəd olunan şeyin, qiyamət gününün və ya möminlərin qələbəsinin yaxın mı, uzaq mı olduğunu bilmirəm. İnnəhu ya'ləmul cəhrə minəl qavli və ya'ləmu mə təktumun. Şübhəsiz ki, Allah aşkar deyilən sözü də, sizin gizlətdiklərinizi də bilir. Və in ədri ləlləhu fitnətun ləkum və mətəun iləhin. Mən bilmirəm. Bəlkə də cəzanızın təxirə salınması, sizi imtihana çəkmək və bir müddət əcəliniz çatana qədər sizə gün güzaran vermək üçündür. Qala Rabbi hukum bil haqq və Rabbunar rahmanul musta'anu alə mə tasifun. Peyğəmbər dedi, ey Rəbbim, mənimlə məni təksib edən Məkkə müşrikləri arasında ədalətlə hökm et. Sizin mənə aid etdiyiniz sifətlərə, dediyiniz pis sözlərə qarşı kömək dilənləsi kimsə yalnız Rəbbimiz olan Rəhmandır.